Realda siz 110 kilovoltluq Füzuli yarım stansiyasındayıq. Hazırda mənim olduğum ərazi yarım stansiyanın dispetcher idarə etmə mərkəzidir. Qeyd edim ki, gördüyünüz kimi dispetcher idarə etmə mərkəzi tam müasir standartlara cavab verən şəkildə təchiz olunub, qurulub və bu yarım stansiya Prezident İlham Əliyevin işğaldan azad olunan ərazilərin ən qısa zamanda enerji ilə bərpa olunmasına dair tapşırığına əsasən qurulub və 110 kilovoltluq Füzuli yarım stansiya Füzuli və ətraf əraziləri elektrik enerjisi tam şəkildə təchiz edir. Hazırda mənim yanımda Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Teymur Abdullayev var. Teymur müəllim, bir daha xoş gördük. Təbrik edirəm, artıq yarım stansiya istifadəyə verilib və Füzuli şəhəri də tam şəkildə enerjiyə təchiz olunur. İstərdim yarım stansiya barədə ətraflı məlumatı tamaşaçıların diqqətinə çatdırasınız. Siz təbrik elədiniz, mən də sizi təbrik edirəm. Yəni bu ümumilikdə hamımızın uğurudur və bildiyiniz kimi cənab prezidentin qarşıya qoyduğu əsas tələb bundan ibarət idi ki, işğaldan azad olmuş ərazilərin elektrik enerji təchizatının həyata keçirilməsi və eyni zamanda Azərbaycanın ümumi enerji sisteminə qoşulması həyata keçirilsin. Yəni bu ən qısa vaxtda bu işlərə başlanılıb və artıq bildiyiniz kimi bir çox rayonlarda işlər gedir. Şuşa yarım stansiyası istismara verildi ötən ay və Şuşaya yeni 110 kilovoltluq 75 kilometr məsafədə xətt çəkildi və bundan əlavə hazırda olduğumuz Füzuli yarım stansiyası Füzuli şəhərini və eyni zamanda belə deyək, kəndlərini hamısını elektrik enerjisindən təchiz edəcək və ən əsas məsələ Füzulidə yeni inşa olunacaq böyük layihələrin, yəni hal-hazırda inşası gedir, bildiyiniz kimi aeroportun inşası gedir, Füzuli Şuşa yolunun inşası gedir. Yəni bunların hamısının belə deyək, elektrik enerjisinə təchizatı məhz bu yarım stansiyadan olacaq və bununla yanaşı bildiyiniz kimi cənab prezident bu yarım stansiyanın işə salanda Şükürbəyli yarım stansiyasında işə saldı. Şükürbəyli yarım stansiyası genişləndirilərək tam yenidən quruldu və bu yarım stansiya yarım stansiyaya 51 kilometr məsafədə yeni 110 kilovoltluq xətt gətirdi. Yarım stansiyanın gücü artırıldı, bütün avadanlıqlar dəyişdi, yenidən quruldu. Ona görə ki, Şükürbəyli yarım stansiyası sistem əhəmiyyətli yarım stansiya olaraq işğaldan azad olunan ərazilərin böyük hissəsini elektrik enerjisi təchizatında rol oynayacaq. Yəni deyək ki, bu yarım stansiya Şuşa yarım stansiyası, yeni inşa olmaqda olan Cəbrayıl, deyək ki, Qubadlı, Zəngilan rayonlarındakı 110 kilovoltluq yarım stansiyalarda məhz bu yarım stansiya ilə qidalandırılacaq və bildiyiniz kimi artıq o yarım stansiyalara da yeni 110 kilovoltluq xəttlər çəkilir və yarım stansiyaların inşası ən sürətli şəkildə həyata keçirilir. Aha, inşallah Teymur müəllim, digər işğaldan azad olunan ərazilərdə də yarım stansiyalar tezliklə istifadəyə verilər. Təşəkkür edirəm ətraflı məlumata görə. Çox sağ olun. Bəli, qeyd edim ki, müsahibim Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin İctimai Təhlükələr Şöbəsinin rəisi Teymur Abdullayev idi. Biz 110 kilovoltluq Füzuli yarım stansiyasından xəbər verdik. Prezidentin izi ilə səfərimizi davam etdirirdik və son dayanacaq yerimizdə elə Füzuli 110 kilovoltluq yarım stansiya oldu ki, bir daha xatırladım ki, artıq Füzuli və ətraf ərazilər bu yarım stansiya vasitəsilə enerji ilə tam şəkildə təchiz olunur. Mənim bugünlük çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.